Bu arada Vladimir Putin ölkəsinin beynəlxalq arenada mövqeyini möhkəmlətmək və maliyyə əməliyyatlarında dollardan asılılığı azaltmaq üçün təqdim etdiyi qanun layihəsi həm siyasi, həm də iqtisadi mütəxəssislərin diqqətindədir. Ekspertlər Rusiyanın birinci şəxsinin bu addımını birmənalı qarşılamırlar. Natiq Nailoğlunun araşdırması. Rusiya Prezidenti Vladimir Putin'in MDB ülkeleri çerçevesinde ticaretin Amerika dolarıyla aparılmasından imtina edilmesi hakkında qanun layihəsini dövlət qurmasına təqdim etməsi əslində geosiyasi məqsəd güdür. Artıq Vladimir Putin'in avro ve dollara karşı yönelmiş təklif irəli sürməsinə bir çox siyasi ekspertler münasibət bildirib. Əksəriyyət hesab edir ki, bu layihə əslində Rusiya ile Amerika arasında gedən soyuq müharibənin yeni ve keskin mərhələsidir. Söhbət ondan gedir ki, Rusiya sanksiya altındadır və o sanksiyalar o dərəcədə sərtləşə bilər. Necə ki, İranı o SWIFT sistemindən, yəni beynəlxalq bank köçürmələrdən ayıra bilərlər. Və demək olar ki, belə olan halda Rusiya Avropa ilə, o bir ölkələrlə yox, yaxın qonşularla da ticari əməliyyatlardan məhrum ola bilər. Və qabaqlamaq məqsədi ilə Rusiya öncədən elə bir sistem qurmaq istəyir ki, hər bir halda onun qonşuları ilə ticari əlaqələr pozulmasın. Söhbət əsasən Rusiya, Belarus, Ermənistan, Qazaxıstan, Qırğızıstan, Tacikistan və digər ölkələr arasında vahid maliyyə bazarının yaradılmasından gedir. Hətta Avrasiya İqtisadi İttifaqı çərçivəsində ölkələr artıq milli valyutalara keçilməsini müzakirə ediblər. Amma rəsmi Moskvanın bu qərarı iqtisadi baxımdan bir o qədər də asan başa gəlməyəcək. Hətta bu mexanizmin işləməsi də uzun sürməyə bilər. Dünyada gedən bütün alver... ticari alveri 80% dollarla hesablanır. 80% 17-18% avro ilə hesablanır. Şöx, qutardı. Heç bir ayrı valuta işləmir heç bir yerdə. Uzun sürməyən həm də Rusiyanın bu qanun layihəsini dəstəkləyən ölkələrin birliyi ola bilər. Təsəvvür edin ki, baş verən devalvasiya və tətbiq olunan sanksiyalar Rus rublunun dəyərini gündən günə daha da aşağı salır. Bu qanun layihəsini dəstəkləyən ölkələr də iqtisadiyyatlarını Rusiyadan asılı vəziyyətə saldığı üçün ölkə valyutasını təhlükə altına atmış olurlar. Bu həm də Avrasiya İttifaqına qoşulan ölkələrlə qərb yönümlü dövlətlər arasında münasibətlərin sərinləşməsinə səbəb ola bilər. Azərbaycanın isə əsas gəlir mənbəyi neft sektoru olduğundan və neft satışı da dollarla həyata keçirildiyindən bu təklifin ölkə iqtisadiyyatına təsiri olmayacaq. Bundan başqa, Azərbaycan Avrasiya İttifaqına üzv deyil və milli valyutanın idarə edilməsində də azad iqtisadi proseslər həyata keçirir. Rusiya 2025-ci ildən bu qərarın tədviqinə başlamaq fikrinə düşdüyü bir vaxtda Amerika zaman baxımından bir o qədər duzağa getmir. Hər imkanda Rusiya qarşı yeni sanksiyalar tədviq edir. Onların sırasına Rusiyanın müdafiə sektoruna ait 5 şirkətə qarşı tətbiq edilmiş sanksiyanı da əlavə etmək olar.